Ev tikmək istəyirəm. Bunun üçün hara müraciət etməliyəm? Kimdən icazə almalıyam? Bu cür problemlə qarşılaşan vətəndaşların sayı yetərincədir. Sakinlərin öz hüquqlarını və qanunu bilməməsi tikinti ilə bağlı icra hakimiyyətinin qeyri-qanuni tələblərinin normaya çevrilməsinə səbəb olur. Bəs şəhər salma və tikinti məcəlləsinə görə bu proses necə həyata keçirilir? Bütün norma və qaydalara uyğun, sənədə olan torpaq sahəsində ev tikmək üçün icazə lazımdırmı? Tikinti və Şəhər Salma Məcəlləsinin 80-ci maddəsi ilə qeyd edilmişdir ki, məlumatlandırma icraatı qaydasında, yəni mülkiyyətində, icarəsində, istifadəsində olan torpaq sahəsində təyinatı üzrə yerüstü tikililərin sayı və mərtəbələrinin sayı, yəni 3-dən, hündürlüyü 12 metrdən az olmaq şərti ilə bu, yəni aşırmaların uzunluğu 6 metrdən çox olmayan fərdi yaşayış evlərinin tikintisi ilə bağlı məlumatlandırma icraatı həyata keçirilir və onların tikintisi üçün tikinti layihəsinin yalnız zirzəmlərin, mərtəbələrin, dam örtüklərin planlarından, kəsiklərdən və fasadlardan ibarət memarlıq, planlaşdırma və tikinti ərazisinin baş planı bölmələrinin hazırlanması tələb olunur. Bununla bağlı sifarişçi tikintiyə başlamazdan əvvəl tikinti niyyəti barədə müvafiq icra hakimiyyəti orqanına və ya müvafiq icra hakimiyyəti orqanının yaratdığı quruma məlumat verir. Memar Cahid Həsənov isə hesab edir ki, tikinti prosesi üçün aidiyyatı qurumlarla razılaşma olmalıdır. Memarlıq və şəhər salmanın özünün standartları var. Yəni tikilən fərdi yaşayış evi də olsa, 1, 2 və yaxud 3 mərtəbəli, yəni bu şəhər memarlığının bir ayrılmaz hissəsidir. Otaq sayından aslı olmayaraq, belə deyək ki, hündürlüyündən aslı olmayaraq yaşayış evinin tikilməsi üçün memarlıq şöbələrinə mütləq ərizə yazmalıdır, layihəsi təsdiq olunmalıdır, razılıq əldə olunduqdan sonra inşa etməsinə başlanmalıdır. Əmlak ekspertinin sözlərinə görə isə fərdi aid evlərinin inşası zamanı tikiləcək ərazinin torpağının təyinatı yaşayış məntəqələri, yəni fərdi yaşayış evlərinin tikintisi üçün nəzərdə tutulmalıdır və mütləq şəkildə həmin torpağın çıxarışı olmalıdır. Lakin bugün biz baxsaq, çıxarış ala bilməyən fərdi aid evləri yerləşən ərazilərdə böyük bir hissə daha çox təyinatları fərqli təyinat, kənd təsərrüfatı və digər təyinatlı torpaqlar üzərində tikilmiş evlərdir ki, onların da çıxarış alınması qanunla icazə verilmir. O baxımdan həmin ərazilərdəki yerləşən fərdi aid evlərinin çıxarışla təmin olunması üçün ilk növbədə həmin torpaqların təyinatı dəyişilməli, yaşayış məntəqələri üçün nəzərdə tutulmalı və daha sonra o ərazilərə çıxarışlar verilməlidir. Lakin ekspertlər bildirirlər ki, sənədə olan, normalara cavab verən ərazilərdə ev tikməkdən çox sənədsiz torpaq sahələri ilə bağlı problem yaşanır. Elə paytaxt ərazisində kifayət qədər çıxarışı olmayan ərazilər mövcuddur. Bu səbəbdən də sözü gedən torpaq sahəsində tikinti aparmaq müşkülə çevrilir.